Ötən həftə ərzində 282 şəhid ailəsinin məişət şəraiti yaxşılaşdırılıb. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyindən iki sahilə verilən məlumata görə, Yaşad Fondu tərəfindən 8-14 mart tarixlərində 84 şəhid ailəsi və qazinin tibb xərcləri ödənilib. Bundan əlavə 96 şəhid ailəsinin borc öhdəlikləri qarşılanıb. Qeyd olunub ki, daha 128 şəxsin məişət şəraitinin yaxşılaşdırılması, 60 şəxsin tibb xərclərinin ödənilməsi və 31 şəxsin borc öhdəliklərinin qarşılanması istiqamətində işlər görüləcək.